Bəzi hallarda işçi işlədiyi müəssisədə boş dayanır, vaxtının böyük əksəriyyətini fəaliyyətsiz keçirir. Buna işçinin bəyənmədiyi işlə məşğul olması, səhlənkarlıq və ya iş yerinin dəyişdirilməsi səbəb ola bilir. Bəs qanunvericiliyə əsasən bu halda işçiyə əmək haqqı hansı qaydada ödənilməlidir? Əmək Məcəlləsinin 169-cu maddəsi boşdayanma vaxtı əməyin ödənilməsi qaydasını şərh edir. Belə ki, boşdayanmanın başlanması haqqında işçi işə götürənə və ya iş yeri üzrə rəhbərinə xəbərdarlıq etdikdə, işçinin təqsiri olmadan boşdayanma vaxtı işçi üçün müəyyən edilmiş dərəcənin tarif maaşının 1/3 hissəsindən az olmayaraq ödənilir. İşçinin təqsiri üzündən boşdayanma vaxtı isə ödənilmir.